Paylama qanununa aid bəzi çalışmalar həll edək. Paylama qanununa nəzər salaq. A vur mötərzədə B üstə gəlcə ifadəsi verilmişdir. A-nı buna vurmalıyıq. Bunların hər ikisini A-ya vurmalıyıq. Burada A vur B üstə gəl, A vur C alınır. A vur B üstə gəlcə yaza bilmərik. Məntiqlidir. Bir nümunəyə nəzər salaq. 5 vur mötərzədə 3 üstə gəl 7 ifadəsi verilmişdir. Əməllər sırasına əsasən bu misalı həll etsək, 5 vur 10 alınar. 5 vur 10 50-yə bərabərdir. Bunun doğru cavab olduğunu bilirik. Paylama qanununu tətbiq edək. 5 vur 3, yəni 15 üstə gəl, 5 vur 7, yəni 35. 15 üstə gəl 35 bərabərdir 50. 5-i 3-ə vurduqda cavabda 15 alınır. Bunun üzərinə 7 əlavə etsək, səhv cavab alınır. Mötərzə daxilində yazılan ədədlərin hər ikisini 5-ə vurmalıyıq. Çünki bunların cəminin hasili tapılmalıdır. Bu qədər. Bu variantların hər birinə nəzər salaq. A variantına baxaq. 2-də 1 vur mötərzədə x çıx y çıx 4. Bunların hər ikisini 2-də 1-ə vurmalıyıq. 2-də 1 çıx 2-də 1 y çıx 4. Bu qədər. C variantına baxaq. 6 üstə gəl mötərzədə x çıx 5 üstə gəl 7. Burada paylama qanununu tətbiq etməyə ehtiyac yoxdur. Sadəcə mötərzələrdən azad olmalıyıq. Bunu 6 üstə gəl x üstə gəl mənfi 5 üstə gəl 7 kimi yaza bilərik. Bunu başqa formada ifadə edək. Bu 2-dir. Doğrudur. Mənfi 5 üstə gəl 7 bərabərdir 2. 2 üstə gəl 6 bərabərdir 8. Burada 8 üstə gəl x alınır. Bu qədər. Pis deyil. Bu C variantıdır. Y variantına nəzər salaq. 4 vur mötərzədə M üstə gəl 7 çıx, 6 vur mötərzədə 4 çıx M. Paylama qanununu tətbiq edək. 4 vur M bərabərdir 4M. Üstə gəl 4 vur 7. Yəni 28. Bunu 2 üsulla həll edə bilərik. İlk üsula nəzər salaq. 6 vur 4 bərabərdir 24. 6 vur mənfi M bərabərdir mənfi 6M. Burada vur mənfi 6 yazdıq. Burada isə üstə gəl işarəsi var. Sadəcə 6... Daha sonra isə mənfi 1 yaza bilərik. Burada 4M üstə gəl 28 alınır. Mənfi işarəsini paylaya bilərik. Bunu mənfi 1 vur bu ifadə kimi yaza bilərik. Mənfi 1 vur 24 bərabərdir mənfi 24. Mənfi 1 vur mənfi 6M bərabərdir müsbət 6M. M hədlərini toplayaq. 4M üstə gəl 6M bərabərdir 10M. İndi isə sabit hədləri hesablayaq. 28 çıx 24 4-ə bərabərdir. Ekranı aşağı çəkək. Adi kəsirlərə paylama qanununu tətbiq edək. Bunların hər birinə nəzər salaq. 8x üstə gəl 12 böl 4. Burada paylama qanununu tətbiq edək. Bütün bu ifadəni 4-ə bölə bilərik. Bütün bu ifadəni 4-ə bölmək üçün bunların hər birini ayrılıqda 4-ə bölməliyik. Bunu başqa formada ifadə edə bilərik. 4-də 1 vur mötərzədə 8x üstə gəl 12. Bunlar ekvivalent ifadələrdir. Burada bunların hər birini 4-ə bölürük. Burada isə 4-ə vururuq. Bu ifadə 8x böl 4 4 üstə gəl 12 böl 4-ə bərabərdir. Başqa sözlə desək, bunu kəsrin tərsinə vururuq. 8x böl 4 2x-ə bərabərdir. 2x üstə gəl 3 alınır. Bu həll üsullarından biridir. Digər üsula nəzər salaq. 4-də 1 vur 8x bərabərdir 2x. Üstə gəl 4-də 1 vur 12, yəni 3. Hər iki halda eyni cavab alınır. C. 11x üstə gəl 12 böl 2. Bənzər misallardır. Eyni üsuldan istifadə edə bilərik. Bunu 11 böl 2x kimi yaza bilərik, yaxud 11x böl 2 kimi də yaza bilərik. Üstə gəl 12 böl 2, yəni 6. Başqa nümunəyə baxaq. Y. Maraqlıdır. Burada qarşıda mənfi işarəsi var. 6z çıx 2 böl 3. Bu misalın həll üsuluna nəzər salaq. Bu ifadəni mənfi 3-də 1 vur mötərzədə 6z çıx 2 kimi yaza bilərik. Bunlar ekvivalent ifadələrdir. Doğrudur, bu mənfi 3-də 1-dir. Burada 1 olduğunu fərz edin. Aydındır. Mənfi 3-də 1 vur mötərzədə 6z çıx 2. Burada paylama qanununu tətbiq edə bilərik. Mənfi 3-də 1 vur 6z bərabərdir mənfi 2z. Mənfi 3-də 1 vur mənfi 2. Mənfilər ixtisar edilir. Müsbət 3-də 2 alınır. Bu qədər.